Ha, ne oldu bir şey? Ne oldu şey? Yok ne oldu dünya dağıldı. Su ağıldı. Gel gel yorum da. Gel yorum da değilsen. Sumqayıtda 7 nömrəli marşrut xətti üzrə sərnişin daşıma fəaliyyəti göstərən avtobusun sürücüsünə hücum edilməsi hadisəsi ilə bağlı sujet təqdim etmişdik. Bu qayıt ki, mən niyə gəzəcə gəlməliyəm, pul verməliyəm. Bu da götürdü, 20 qəpiyə atdı belə pulu. Mən də o 20 qəpiyə aldım təzdən, dedim 30 qəpiyədir. Deyəndə bu yandan gəldi, cümdü mənim üstümü. Şundan vurub, başımda şiş var burada, üzümdü partlayıb, qollarımdır, gömgöydü qollarım, böyrəyimdən vurub. Yəni onun əlində özə nəyəcəki nəyəsə var idi. Yəni tək yumruq deyildi. Daxil İşlər Nazirliyinin 102 xidmətinə zəng edib şikayət eləmiş. Faktla bağlı Sumqayıt Şəhər Polis İdarəsində araşdırma başlanılıb. Sürücünün şikayəti qeydə alınıb və xəsarətlərinin müəyyən edilməsi üçün ekspertiza təyin edilib. Həyata keçirilən tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Avtandil Novruzov saxlanılaraq Sumqayıt Şəhər Polis İdarəsinin istintaq şöbəsinə təhvil verilib. Gərək əsəblərimə hakim olub onu vurmazdım. Faktla bağlı Sumqayıt Şəhər Polis İdarəsinin İstintaq Şöbəsində Cinayət Məcəlləsinin xuliqanlıq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.